70-ci illərdən bəri Gürcüstanda ənənə olaraq hər il Tbilisoba bayramı keçirilir. Bu Tbilisoba bayramı ilk olaraq regionlarda keçirilir və yekun olaraq Tbilisi şəhərində keçirilir. Tbilisoba bayramında burada yaşayan etnik azlıqların öz mədəniyyəti, öz mətbəxi və digər deməli öz mətbəxi nümayiş olunur və maraqlıdır ki, bu günləri etnik azlıqlar arasında burada yaşayan Azərbaycanlıların, yəni Borsalıda yaşayan Azərbaycanlıların mətbəxi də nümayiş olunur. Məhz burada burada yaşayan bizim Azərbaycanlara məxsus milli mətbəx nümayiş olunur. Bayram çərçivəsində paytaxt Tbilisinin meydan və parklarında yarmarkalar açılıb. Gürcüstandakı milli azlıqların nümayəndələri də festival münasibəti ilə xüsusi görüşlər təşkil edib. Milli mədəniyyət və mətbəx nümunələrini nümayiş etdirirlər. Azərbaycanlılar da milli pavilyonla bayramda təmsil olunur. Onu ziyarət edənlər arasında Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Eldar Əzizov da olub. Hər yerdə insanlar Azərbaycan Respublikasına, Azərbaycan dövlətin başçısına xüsusi hörmət nümayiş etdirirlər açıq-açığına. Və arzulayırlar ki, onların da ölkəsi, onların da paytaxtı Azərbaycan kimi gələcəyə qətiyyətlə addımlansın. Tbilisi meriyasının nəzdindəki Milli Azlıqlar Şurasının Azərbaycanlı üzvü və Gülşənin təşkilatçısı Gültəkin Mustafayeva qonaqlara ətraflı məlumat verdi. Nümayəndə heyəti Arbeliani Sarayının qarşısında təşkil olunan yarmarkanı və burada Tbilisi ilə qardaşlaşmış şəhərlərə aid güşələri də gəzdi. Mən Azərbaycan güşəsinin qarşısında dayanmışam. Çox sevinirəm ki, burada Azərbaycanın ləzzət yeməkləri Azərbaycan mətbəxi nümayiş etdirilir. Tədbir zamanı təşkil olunan güşələr iştirakçıların da böyük marağına səbəb olub. Zəngin mədəniyyəti və bir-birindən ləzzət mətbəxi ilə seçilən Azərbaycan stendi qonaqların diqqətini daha çox cəlb edib. Gürcüstanda yaşayan bütün milli azlıqlar öz güşələrini sərgiləyirlər və bugünkü gündə ən zəngin, ən geniş, ən böyük Azərbaycan güşəsidir. Ziyarətçilər də həddindən artıq çoxdur, hər kəs üçün çox maraqlıdır. Çox sevindirici haldır ki, Tbilisoba bayramı bir çox millətləri bir araya toplayıb. Mənim üçün ən yadda qalan güşələrdən biri məhz Azərbaycan güşəsi oldu. Burada Azərbaycana məxsus təamların, şirniyyatların və çayın dadı özünə məxsusdur. Tbilisoba bayramının əsası 1979-cu ildə qoyulub. Festival oktyabrın 2-si yekunlaşılacaq. Şah İsmail Şəmmədoğlu, Sevinç Hidayət, Rauf Məmmədov, Azərbaycan Televiziyasının Gürcüstan Bürosu, Tbilisi.